Sonuncu dəfə nə vaxt kitab oxumusunuz və hansı kitab idi? Mən daim mütaliə edirəm. Yəni yadıma gəlir, düzdür, biraz o mütaliənin sürətində və yaxud da ki, əvvəlki kimi, yəni orta məktəbdə oxuyan və institut dövründə kimi çox oxuya bilmirik, vaxt olmur. Çünki indi internetlə də vaxtımız çox keçir, informasiyanı oradan alırıq. Amma vaxt olduqca mən paralel olaraq bir-iki kitabı elə o ki, eyni anda oxuyuram. Mən Ernest Hemingway'in seçilmiş əsərlərini oxudum. Bu dəqiqədə qutarmamışam, yəni o seçilmiş əsərlərdir, Azərbaycan dilinə tərcümə olunub. Bir də bu Əfqan yazısı Xalid Hüseynin Sərpərəst Uçman əsəri ilə bağlı onu başqa bir dildə oxumuşdum. Eşitdim Azərbaycan dilinə də tərcümə olunub. Aldım, yəni kitab mərkəzlərindən birində keçəndə baxdım, tərcümə olunub. Aldım, oxudum. Düzün deyim ki, yəni əsər baxımından çox normal əsərdir, çox yaxşı yazılıbdır. Amma bizim dilə tərcüməsində nəsə biraz belə elə bir qüsurlar hiss elədim. Açığın deyim ki, yəni başqa dildən mübahisədə. Sonuncu dəfə nə vaxt kitab oxumusunuz? Hansı kitab var? Sonuncu dəfə bir aydan az müddətdir. Can Orxan Pamukun qara kitabı. Ümumiyyətlə, ən çox xarici ədəbiyyat oxursunuz, yoxsa yerli ədəbiyyat? Daha çox xarici ədəbiyyat oxuyuram oxuyanda, çünki yerli ədəbiyyat da, bizdə yerli ədəbiyyat bir qədər kriminal mövzulardan yazır. Başqa mövzular yoxdur, oradan da esinə götürmək olur. Sonuncu dəfə nə vaxt kitab oxumusunuz? İzləyicilər, salamlayıram. Sonuncu dəfə kitab oxumuşuq, deməli, Charles Bukowski'nin Ekmek Arası Türk dilinin tərcüməsindən oxumuşdum onu mən. Deməli, kitabda Bukowski'nin həyatından bəhs edirdi, dostları ilə münasibətindən bəhs edirdi. Çox maraqlı bir əsərdir, tövsiyə edirəm ki, oxusunlar. Əsərin əsas süjet xəttindən belə deyək də, hamımız bilir ki, Charles Bukowski'nin həyatı biraz belə deyək də, bumuş stilli keçib, amma buna baxmayaraq çox gözəl yazıcıdır, çox gözəl əsərləri var. Əsərdə də demək olar ki, bunun təsviri var. Onun həyatı ilə yaradıcılığı arasındakı uçurumun fərqi var. Daha çox yerli ədəbiyyat oxuyursunuz, xarici ədəbiyyat? Daha çox xarici ədəbiyyat oxuyuram, əsər olaraq, amma şeir və digər kiçik hekayələr öz gənc yazarlarımızdan da var. Məsələn, kimlər? Məsələn, o şeirlər desək, Xəzər Süleymanlı, Akşin Evren, biraz daha çox gənclərin belə deyək, ruhuna oxşayacaq tərzdə yazırlar. Belə daha çox, məsələn, bizdə köşələr maraqlı olur, uşaqların, gənclərin yazdığı köşələr maraqlı olur. Sonuncu dəfə nə vaxt kitab oxumusunuz? Yadıma gəlmiş. Hansı kitab oxumusunuz? Orxan Pamuk, Eyüp Şəfəq, onların qar romanı, eşq falan, sonuncu bunlar yadıma gəlir. Ən çox yerli müəlliflər oxuyursunuz, yoxsa xarici müəlliflər? Xarici. Təşəkkür edirəm. Yerli müəlliflərdən Tural Tarını oxuyuram. Tural. İnsafsız. Sən zaman baxımdır, nə olar? Başı şu dönəm baxımdır.